Yeni. Bir dənə faralar polirovka olunmalıdır da olunub veriləcək. Uşaqlar, bunun sonu nədir? Bunu kreditə də verə bilirik. Getdiniz. Sağ salamat. Allah'a emanet olun. Belə deyim də, 4000 ilkin ödənişdən kreditə də sala bilirəm, amma 3900 ilkin ödənişdən. Kreditə də verə bilirəm. Axşamınız xeyir olsun. Nəqdi qiyməti 8500. Bir daha qeyd edirəm. Nissan Note 2009 1.5 dizel, mexanika, zavod sol rul. Maşınımızın motorudur, korobkasıdır, rulvoyudur, kondisioneridir. Hər şey qaydasında. Zavod sol rulda, ha, pirikitka deyil. Bəli, zavod sol ruldur. Tam səliqəli indi akkumulyatorunu aralamışıq. Burada bax bu gün gəlib qalıb salonda. 1.5 dizeldir. Motorda da bir dənə bunun hansı farsunkası dəyişilməlidir. Şamı. Şamlarına bir dənə baxdıracaqsamsa şamlar da 15-20 manat. Vəsə. Yəni o da düzəldib veriləcək. Son qiymət qısacası 8500 oldu. Hə Aydın. Nə qədər iki dənə deyək buna? Nota. 4500, 3902 nəşlə notu.